demək hal-hazırda davam edən Rusiya-Ukrayna müharibəsi haqqında danışmağımı istəyirlər. Düzdür, bu arada mən çox imkan olmasa da bir neçə kanallarda demək iştirak eləmişəm, çıxış eləmişəm və bu məsələni şərh eləmişəm. Amma öz kanalımda bircə dəfə danışmışam bu barədə. Müharibə haqqında bugün artıq müəyyən ilkin fikirlər söyləmək olar. Ona görə ki, müharibə hələ davam eləyir. Müharibə belə görünür ki, yaxın zamanda bitməyəcək. Amma artıq onun 13 günü, arxada qalan 12-13 günü müəyyən nəticələr söyləməyə əsas verir həqiqətən. Və birinci bu müharibənin haqqında deyim ki, müharibə mütləq əksəriyyət tərəfindən, əgər mən deyək ki, ekspert camiyasını götürsəm, söhbət təkcə Azərbaycanın ekspert camiyasından getmir. Dünyada aparıcı təhlükəsli müharibə, hərbi sahədə ekspertlər camiyasından mən daimi ünsiyyətdəyəm və onların rəyləri də belə idi ki, əslində heç kəs müharibə gözləmirdi. Yəni, ciddi ekspertiza səviyyəsində, çevrəsində demək olar ki, heç kəs müharibə gözləmirdi. Ona görə ki, ekspertlərin dəyərləndirməsi hər zaman rasional dəyərləndirmədir. Yəni, obyektiv faktlar əsasında, hesablamalar əsasında aparılan dəyərləndirmədir və həmin o dəyərləndirmələr də göstərirdi ki, Rusiyanın Ukraynaya hərbi təcavüzü, Rusiyanın Ukraynaya qarşı müharibə başlatması bu ən yumşaq şəkildə ifadə etsək, ağılsızlıq olar. Ona görə ki, bunun istər qısa vadəli, istər uzun vadəli çox ağır çıxarları olacaq Rusiya üçün. Bax, məhz bu hesablamalara əsaslanaraq verilən proqnozların mütləq əksəriyyəti pozitiv idi. O mənada ki, müharibə olmayacaqdır. Çünki, yenə deyirəm ki, belə bir addımın atılması ağılsızlıq olardı. Onun nəticələri onsuz da görünürdü. Bugün görünən nəticələr də mən obyektiv olaraq demək istəyirəm ki, gözlənilən ən pis proqnozların belə hamısını kölgədə qoydu. Vəziyyət olduqca ağırdı. Nə mənada ağırdı? Bu barədə danışacağım. Amma əvvəlcə müharibə proqnozları haqqında deyim. İndi mənə də tez-tez irad tuturlar ki, əvvəl siz deyirdiniz müharibə olmayacaq. Bəli, mən deyirdim müharibə olmayacaq. Və deyirdim ki, üç şərtdən birində müharibə olacaq. Bu, bir daha deyirəm və bunu təkrar-təkrar deməyə məcburam. Azərbaycan cəmiyyətində bəzi insanlarda çox qəribə bir bilmirəm necə deyim bunu, vərdişmi, nəmi, sanki kimisə haqsız çıxartmağa çalışırlar və haradasa bir çıxışını izləyib onu əsas götürür, deyirəşir ki, yox, sən belə demişsən, xatırladıram. Əslində elə bir əhəmiyyəti yoxdur. Lab tutalım ki, səhv demişəm. Mən falcı deyiləm, Peyğəmbər də deyiləm, əstəbul. Şərtlər belə olub, demişəm ki, bunu Əvəz Bəyin kanalında çıxış eləyəndə demişəm, bunu öz YouTube kanalında yeri gəlmişkən demişəm. Üç haldan birində müharibə başlayacaq, Rusiya hücuma keçəcəkdir. Bunlardan birincisi, Şimal Axını 2 qaz kəmərinə sanksiya tətbiq olunanda. İkincisi, Ukraynanın NATO-ya qəbulu reallaşanda. Və üçüncü, demək, Ukrayna öz separatçı adlandırılan, əslində isə Rusiya işğalında olan ərazilərini azad etməyə, hərbi yolla azad etməyə başlayacağı halda və əsas ehtimal kimi üçüncünü göstərmişdim. Niyə görə? Çünki Şimal 2 axını ilə bağlı Amerika Birləşmiş Ştatları və onun Avropadakı partnerları, xüsusilə Almaniya və Hollandiya arasında çox ziddiyyətli münasibətlər var idi. Almanlar o proqramı dəstəkləyirdilər, çünki onlar onun əsas qaz paylayıcı, Rusiya qazının paylayıcı ölkədə şirkətlər, Alman şirkətləridir. Onlar bunda maraqlıydılar və bilirsiniz ki, hətta Gazprom'da Almanya'nın keçmiş idarə heyətində keçmiş kansleri Schröder, Gerhard Schröder əyləşibdi. Bunlar elə-belə şey deyil, yəni dövlətin kansleri birinci şəxsi olmuş adam oturubsa orada, deməli dövlətin burada müəyyən bir iştirakı var. Hərçənd rəsmi ilə qəbul olunmasa da. İkinci səbəb NATO-ya
Ukraynanın üzvülüyü bu real değildi. Heç bu gün də real deyil, açığını deyirəm. Ona görə ki, NATO'ya üzvülük məsələsinin hər şeydən başqa bir prosedur qaydası var ki, o illər boyu çəkir. Yəni, birdən sabah qərar qəbul olundu, Ukrayna NATO'ya üzv oldu. Belə şeylər, şəxsən mən gözləmirəm bunu. Yenə deyirəm ki, müəyyən nizamnamə şərtləri var, qəbul qaydaları və s. var. İndi qaydaq üçüncü şərtə. Həmin o üçüncü şərt ki, həmin o separatçı bölgələr güya Ukraynaya hücum edir, yadınızdadırsa, belə də başladı hər şey. Putinin məlum o 24-cü səhər, fevralın 24-cü səhər açıqlaması, nə bilim, xüsusi hərbi əməliyyat və s. müharibənin adına əməliyyat qoydu və başladı. Əslində isə pozuculuq məhz həmin o separatçılar tərəfdən idi. Biz bilirik ki, bütün müharibələr və ya əksər müharibələr təxribatlardan başlayır və təxribatı törədən tərəfdə qarşı tərəfi ittiham edir. Bax, biz bunun klassik nümunəsini gördük hal-hazırda və müharibə başladı. Yadınızdadırsa, birinci, ikinci gün, ilk günlər daha dəqiq desək, belə bir təəssürat yaranırdı ki, Ukrayna ordusu geri çəkilir, ümumiyyətlə, onun heç bir resursu yoxdur, müharibə aparmaq imkanı yoxdur, Rusiya gedir və bax, bu dəqiqə girəcək Kiyevə, bir saatdan sonra Xarkovu götürəcək. Amma heç kim nəzərə almırdı, əksəriyyət nəzərə almırdı ki, Ukrayna ordusu ən azı son 2 ildə çox ciddi şəkildə hazırlaşmışdı. Onlar bilirdilər ki, gec-tez bu müharibə olacaq, bu qaçılmaz bir reallıqdır. Bunlar torpaqlarım işğal olunur. Xüsusən Qarabağdakı 44 günlük müharibədən sonra, Azərbaycanın 44 günlük müharibəsindən sonra Ukraynada bu hazırlıqlar sürətlənmişdi. Ukrayna silah təhcizatı da, Ukraynanın ordusunda demək, təlimatçıların dəvət olunaraq təlimlər keçməsi də bunlar hamısı göstərirdi və o zaman da hələ müxtəlif peşəkar mediada, yəni hərbi ekspertlərin çıxışları dərc olunan, hərbi təhlillər dərc olunan mediada göstərilirdi ki, məhz örnək kimi Azərbaycanın Qarabağda keçirdiyi əməliyyat götürür. Bu isə nə deməkdir? Bu deməkdir ki, Ukrayna ordusu tamam fərqli, yəni klassik müharibə meyarlarından fərqli hərbi taktikadan istifadə edəcək və bu da müharibənin artıq üçüncü günündən başlayaraq özünü göstərməyə başladı, bu gün də göstərməkdədir. Ukrayna ordusu neynədir? Böyük Rus birləşmələrini, Rus ordusu birləşmələrini buraxdı ölkəyə, ondan sonra onları arxadan kəsdi, təhcizatdan və faciəvi bir vəziyyət yarandı. Ordu, Rus ordusu, irəli gedən Rus ordusu nəinki silah sursatdan, hətta adicə ərzaqdan, sudan belə məhrum oldu. Belə ordunu məhv eləmək nə var ki, onu elə mühasirədə saxlasan kifayət edir. Yəni, kiçik mobil qruplarla aktiv müharibə aparıldı. Çünki Ukrayna ordusu, məsəl üçün, bir diviziya ilə, deyək ki, 5 minlik diviziya ilə Rus ordusunun qabağına çıxsaydı, təbii ki, o darmadağın olunacaqdı. Ən az ona görə ki, Rusiya ordusu say, silah təhcizatı, sursat ehtiyatı baxımından əlbəttə ki, qat-qat üstündür. Bax, bu qruplarla müharibə təkcə deyək ki, bizim Qarabağda aparılmadı 2020-ci ildə. Belə müharibənin uzun, böyük tarixi var. 1940-cı ildə Finlandiya ordusu, Sovet ordusunu bu cür darmadağın edibdir. Əfqanlar o cür döyüşürdülər, Əfqanların ordusu yox idi ki. Əfqanistanda Sovet işğalı altında olan həmin o marionet hökumətin ordusu var idi, Əfqan xalq ordusu deyilən və ona qarşı döyüşən mücahidlər necə döyüşürdü? Təbii ki, qruplar şəklində. Və son nəticədə SSR-ni qovub çıxartdılar. Çeçenlər o cür döyüşürdü, orada nizami ordu yox idi. Və Ukraynada bax bu taktikadan istifadə edir. İndi bu müharibənin hərbi tərəfi. Rusiya ordusunun içkiləri faciəvi səviyyədədir. Həqiqətən faciəvi səviyyədədir və mən bu barədə yazmışdım. Rusiya ordusu Əfqanistanda Sovet ordusunun 10 ildə itirdiyinin 3-də 2-sini Ukraynada 10 gündə itirdi. Silahlar baxımından təxminən elə 40%-ə qədərini, yəni orada 10 ilə itirdiyinin 40%-ini 10 gündə Ukraynada itirdi. 35%-ini müxtəlif silahlara dair, əsasən hücum silahlarına gelir söhbət. Tankların zirehli texnikanın isə sayı hesabı yoxdur, artıq mini keçirdi. Bu, Ukraynanın bütün o
Rusya təcavüzü qarşısında. Bəli, Rusya təcavüzkardır. Bunun adı var. Başqa dövlətin ərazisinə hərbi müdaxilə edən məntiqindən, əsaslandırmasından, nə bilim, səbəbindən asılı olmayaraq, bunun adı təcavüzdür, hərbi təcavüzdür, bir mənalı şəkildir. Və Rusiya da bunu gizlətmir. Rusiya deyir ki, mən orada rejimi dəyişmək istəyirəm, özümə layiq rejim yaratmaq istəyirəm ki, o rejim Kırımı tanısın mənim ərazim kimi, həmin o qondarma qurumları tanısın. Rusiya bunu istəyir. Və gizlətmir də heç. Bunun adı təcavüzkar müharibədir, başqa adı yoxdur. Amma Rusiya ordusundan çox qorxurdular. Yadınıza gəlir 20-ci il noyabrın 10-da biz deyəndə ki, Rus ordusundan qorxub onu Qarabağa buraxmaq lazım deyil. Necə hücumlara məruz qalırdı? Siz nə danışırsınız? Rus ordusu, bilirsiniz bu nədir? Rus ordusu sabun köpüyüdür. Ukrayna bunu bütün dünyaya göstərdi. Bunu dəfələrlə göstərmişdi. Çeçenlər göstərmişdi bunu, Əfqanlar göstərmişdi. Amma nədənsə Azərbaycanda bir hissə bunu qəbul etmək istəmirdi. Ümid edirəm, heç olmasa indi bunu qəbul etmək istəməyənlərin sayı bir qədər azalar. Mən təsir altına düşənləri deyirəm. Kimlər ki, qəbul etməli deyil, onlar heç vaxt qəbul etməyəcəklər məlum səbəblərdən. Bu müharibənin, belə deyək də, hərbi çıxarları və Rusiya qəzəblənərək keçdi bir dağıdıcı müharibəyə. Əfqanistanda olduğu kimi, Groznını necə yer üzündən sildi Çeçenistanda 90-cı illərdə, 2000-ci illərdə onun kimi necə İdlibi durmadan bombalayır, dinç əhalini bombalayır, adını qoyur ki, terrorçulardır. Bilirsinizmi, Suriyadakı dağıntıların böyük bir hissəsini Rus ordusu yaradırdı. Rus ordusunun bombalamalarının nəticəsidir. Və Rus ordusu bugün həmin simasını Ukraynada göstərir, bütün dünyaya göstərir. Bax, budur söhbət. Məsələn, hərbi tərəfini indi qoyaq bir kənara. Artıq Rusiya ordusunun hücumunun intensivliyi azalıb. Əgər bir ölkənin başçısı, ali baş komandanı dünyanın nüvə silahından təhdid edirsə, deməli, onun ordusu döyüş qabiliyyətində deyil. O, öz ordusunun nəyə qadir olduğunu yaxşı bilir. Yoxsa güclü ordusu olan dövlətin nüvə silahının tətbiq edəcəyinlə hədələməyə nə ehtiyacı var? Elə ordusundan əməliyyatını keçirib uğurunu qazanardı, amma qazana bilmir. Məsələn, iqtisadi tərəfləri. Əlbəttə, Ukraynaya dəhşətli ziyandaydı. Və təsadüfü deyildi ki, Prezident Zelenski, mən buradan da ona ehtiramımı ifadə edirəm. Bəli, dövlət başçısı belə olmalı. Bəli, ali baş komandan belə olmalı. Zelenski bir nümunə göstərdi dünyaya. Ukraynalılar bir xalq nümunəsi, bir döyüşkən bir millət nümunəsi göstərdi dünyaya. Onun prezidenti bir lider nümunəsi göstərdi dünyaya. Bax, ona görə də Ukrayna təbii ki, bərpa üçün dəstək alacaq. Amma bugünlərdə Zelenski rus dilində müraciətində dedi ki, kontribusiya və reparasiya sözlərini yaxşı yadda saxlayın. Yəni, bu müharibəyə görə, başqasına aparılan müharibəyə görə ödənilən təzminatlar beynəlxalq hüquqda bunların adı belədir. Və Rusiyanı buna məcbur eləyəcəklər. Ukrayna iqtisadiyyatı geri atıldı, amma Ukrayna hər bir halda bu müharibədən qalib çıxacaqdır. Hətta Rusiya Kiyev işğal eləyə bilsə, Xarkov işğal eləyə bilsə, bunlar kömək eləməyəcəkdir. Artıq məğlubiyyət var. Məğlubiyyət əsas psixoloji və mənəvi məğlubiyyətdir. O məğlubiyyət isə artıq Rus ordusu üçün tam olaraq təmin olunubdur. Amma burada iqtisadi vəziyyət deyəndə, mənə elə gəlir ki, daha çox Rusiyanın vəziyyətindən danışmaq lazımdır. Biz 3 günün içərisində Rusiyaya miqyası görünməmiş sanksiyaların tətbiqini gördük. Məsələn, çoxlu söhbətlər var idi. SWIFT-dən ayırmazlar, ayırdılar. Rusiyanın aktivlərinə toxunmazlar, toxundular. Rusiya Mərkəzi Bankının vəsaitlərinə qədər dondurdular. Niyə bunu elədilər? Bunun bir neçə səbəbi var idi. Səbəblərdən biri bu idi ki, başlıca səbəb bu idi ki, təcavüzü və təcavüzkarı alqışlamaq olmaz. Hökmən cəza mexanizmi olmalıdır.
cəza mexanizmi mütləq olmalıdır. Olmasa, bilirsiniz dünyada nə qədər bax belə həvəsə düşən ölkələr olacaq. Çin. Çin Tayvanı artıq təhdid edirdi. Və hər kəs yaxşı bilirdi ki, Rusiya cəzasız şəkildə Ukraynada istədiyinə nail olsa, Çin Tayvana qarşı müharibəyə başlayacaq. Tayvan isə Ukraynadan daha önəmlidir. Niyə önəmlidir deyim? Tayvan faktiki olaraq bugün dünyada elə bir məhsulun istehsal, əsas istehsalçılarından biridir ki, çiplərin, yarım keçirilərin. Bunlarsız ötüşmək qeyri-mümkündür. Sənayedə tutmuş, hərbi sənayedən tutmuş məişətə qədər. Və məlum oldu ki, hətta Rusiyanın hərbi texnikasının deməli, çipləri saxtalaşdırılaraq güya Rusiya məhsulu kimi təqdim olunsa da Tayvandan ixal olunur. Tayvan sanksiya tətbiq edəndə bu məlum oldu ki, o Elbrus adından təqdim olunan çiplər Tayvan istehsalında. Tayvanın Çin tərəfindən ixalı dünya iqtisadiyyatının, dünyada istehsalın, dünyada sənayenin de facto Çindən asılı vəziyyətdə düşməsi deməkdir. Ona görə Rusiya qəzəbə tuş gəldi. Elə bir qəzəbə ki, Rusiya faktiki olaraq axmaqcasına davranaraq Çinin payını da, zərbə payını öz üzərinə götürür. Yəni, bunu düşünmək lazım idi ki, bu tərəflərini hesablamaq, yaxşı Rusiyada bu qədər ekspertlər nəyə lazımdır, araşdırma mərkəzləri, institutlar, Rusiyanın bütün elmlər akademiyasının o ictimai elmlər deyilən bölümləri hamısı Rusiya siyasətində işləyir. Rusiya nə ilə məşğul idi? Əhalisinin beynini yumaqla. Bugünədən də rusların böyük bir hissəsi Ukraynaya qarşı aparılan savaşı dəstəkləyir. Rusiyadan nəinki böyük elektron şirkətlər, texnoloji şirkətlər, hətta McDonald's belə getdi, Coca-Cola belə getdi. Bu, on minlərlə iş yerinin itirilməsi deməkdir. Bu, nə qədər vəsaitin dövriyədən çıxması deməkdir. Maliyyə bazarının tam dezorganizasiyanı pozulması deməkdir. Bunu mu istəyirdi Rusiya? Mən sizə əmin eləyirəm ki, bu sanksiyalar qısa zamanda götürülməyəcək. İndi Rusiya o sanksiyaların, hətta hakimiyyət dəyişəcəksə, Ukraynadan çıxacaqsa, səhvini etiraf eləyəcəksə, kompensasiya ödəməyə razılıq verəcəksə belə, o sanksiyalar Rusiyanın üzərindən qısa zamanda götürülməyəcək. Rusiya hələ çox ağır şərtlər götürməli olacaq üzərində. Bax, bu Ukrayna tələsinə düşmək lazım edəmi Rusiya? Nəyə görə? Hansı səbəbdən? Geosiyasi. Ukrayna məsələsində heç bir geosiyasi səbəb yoxdur. Absurddur bunun hamısı. Ukrayna Rusiya üçün niyə önəmli idi? Ona görə ki, Ukrayna ərazisindən qaz kəmərləri keçir. Rusiya qazının Avropaya 70%-ə qədər Ukrayna üzərindən ixrac olunurdu. Ukrayna ildə bundan 3 milyard gəlir əldə edirdi. Bilir, davam elə də biznes. Bütün dünya biznes üzərində qurulurdu. İngilis generallarından biri Amerikanın müstəqillik müharibəsi dönəmində əskərlərinə deyirmiş ki, bu insanlara qarşı, yəni İngiltərə taxtacına qarşı, müstəqillik müharibəsində qalmış Amerikalılara qarşı qəddarlıq eləməyin. Biz hələ onlarla ticarət yapacaq. Yəni, biz uduzduq artıq. Onlar silah əlini alıbsa, öz müstəqilliyini qorumaq istəyirsə, onu əldə eləmək istəyirsə, biz artıq uduzmuşuq. İndi gələcəyi düşünmək lazımdır. Bilirsin, İngiliz dövləti niyə həmişə formada olur? At üstündə olur. Ona görə ki, rasional düşünmə var. Pragmatik düşüncə var. Ukrayna ilə biznes qurursan, qur işte. Ukrayna enerji baxımından səndən həmişə asılı olacaqdır. Ukrayna əhalisinin şərq regionlarındakı böyük bir hissəsi Rusiyaya mənəvi, ruhən bağlı əhalidir. Bu sənin üçün bir təsir alır. Neynirsən, gedirsən, Ukraynanın ərazisini işğal edirsən, nə bilim, sonra da ona qarşı bütün müharibəyə başlayırsan. Bu axmaqlıqdır, axmaqlığın isə bədəli ağır olmaq demək lazım. Ukrayna NATO-ya üzv olacaqdır. Bəs deməzsəmmi, NATO raketləri Rusiyaya Moskvaya 8 dəqiqəyə çatacaq. Putinin sərsəmləmələri. NATO raketləri Moskvaya
kosmik gəmidən də çata bilər, 5 dəqiqəyə sualtı qayıqlardan da çata bilər. Yəni bu argumentin özü, bu pseudo tezisin özü absurd idi. Səbəb nə idi? Səbəb o idi ki, Rusiyanın daxilində ciddi siyasi böhran yetişirdi. Bu artıq görünürdü bütün əlamətlərindən. Və şəxsi hakimiyyətini qorumaq üçün Putin, bir qədər də paranoyal vəziyyətə düşmüş Putin, onun o axmaq-axmaq hərəkətləri üzr istəyirəm, o uzun masalarla bağlı özünü qorumaq, qaçıb gedib bunkerə girmək. Göstərir ki, insanda artıq ciddi psixoloji problemlər var. Amma sual odur ki, bu boyda bir imperiyada, bu boyda bir dövlətdə 400-500 il dövlətçilik tarixi ənənəsi olan bir dövlətdə bir 5 ağıllı adam tapmadım ki, bir dəliyə sahib çıxsın. Tapılmadısa onda onun bədəlinə də lazımdır. Biz azərbaycanlılar normal hakimiyyət, dövlət hakimiyyət qurub, dövlət seçib, üzr istəyirəm, dövlət qura bilmiriksə, hesablaşırıqsa ki, bir ovuc quldur bizi idarə eləməlidir, talamalıdır, alçaltmalıdır, təhqir eləməlidir, biz bu bədəlini ödəməliyik, öldürürük də. Xalq amili, Rus xalqı əgər Putin kimi bir axmağı, bir küçə adamını, sözün həqiqi mənasında, adam özünü deyir ki, ya is Petersburg var, mən Peter küçələrindənəm, bucaqlarından, küçələrindənəm. Bu adamı Rusiya xalqı bugün bir əsatir formasına gətirirsə, onun böyük bir hissəsi onun bədəlini ödəyir və ödəyəcəkdir də, ödəyir də bugün artıq. Və məlum oldu ki, bütün bu Rusiya mifi doğrudan ilə mifidir, başqa heç bir şey. Nə baş verdi? Əslində, Rusiyanın tarixində 17-ci il, 1917-ci il inqilabına bərabər bir faciə baş verdi. SSR-nin dağılması yox. Bax, bugünkü hadisə bu böyük bir faciədir və bu faciə Rusiyanı azı bir 20-30 il geriyə atdı. Bilirsiniz, niyə böyük faciədir? Çünki Rusiyanı texniki, texnoloji, iqtisadi, mənəvi, elmi inkişafdan saxladı. Getdi bu proses. Azı bir 20 il gedəcəkdi. Rusiya-Ukrayna münasibətləri, yəni Ruslarla Ukraynaların münasibətlərində həmişə gərginlik, hər zaman olur. O astastara qarışdı. Sovet dövründə, SSR-nin son 30 ilində o gərginlik, o düşmənçilik aradan qalxmışdı. Putin ona yeni bir ruh verdi, yeni bir nəfəs verdi və bu indi 100 illər davam edəcəkdir. Əlbəttə, Rusiya, Ukrayna sabah dəyişiklər olandan sonra yenə əməkdaşlıq eləyəcək, tərəfdaşlıq eləyəcək. Amma o nifrət heç zaman onu bulmayacaq. Çünki biz gözümüzün qarşısında müharibə gedə-gedə bombalana, şəhərləri dağıla-dağıla bir döyüşkən bir xalq görürük Ukrayna. Bunu görmək üçün müharibəyə girmək lazım deyildi. Tarixə, yaxın tarixə baxmaq kifayət edirdi. Bu xalq 6 milyon qurban veribdi faşizmə qarşı mübarizədə. Bunu Moskvada bilmirdilər. Bilmirdilər hansı xalqın üstünə gedirlər. Yəni 600-700, 1 milyon olsun, Çeçenə məğlub olan Rus ordusu düşünürdü ki, 40 milyonluq Ukraynanı fəth eləyəcəkdi. Bunu düşünürdülər. Bunu düşünürdülərsə o da doğrudan axmaqlar. Bunun başqa adı yoxdur. Və axmaqlığın da dediyim kimi indi bədəli ağır olacaqdır. Beynəlxalq qlobal miqyasda nə baş verdi? Qazaxıstan. Bugün paylaşmışdım. Bugün Antalya'da deməli diplomatiya, ikinci diplomatik forum işinə başlayır. Və təsəvvür eləyin, Prezident Erdoğan ora Nursultan Nazarbayev dəvət edib və Nursultan Nazarbayev artıq oradadır. Deməli, Rusiya Ukraynaya təcavüz eləməklə, onun Qazaxıstan layihəsi də batdı. Bilmirəm, izləyənlər xatırlayırlarsa, mən Əvəz bəyin verilişində səhv eləmirəmsə, demişdim. Kural TV-də ki, Nazarbayev faktorunu
silməyə tələsmək lazım deyil. Nazarbayev, onun klanı, onun ailəsi Qazaxıstanda hələ öz sözünü deyəcək. Və indi mən yazdım bu məlumatı, paylaşdım, baxıram, çox qəribə şərtlər var. Bizi sanki belə bir şouya öyrəşdiriblər, bilirsiniz. Siyasi məsələni qoyuruq bir tərəfə başlayırıq. Şəxsi məsələlərdən danışmağa, hansısa alver söhbətləri, biz siyasətdən danışırsa, gəlin siyasət kimi danışaq, ona siyasət kimi yanaşaq, ona məişət səviyyəsində yanaşmayaq. Biz ona məişət səviyyəsində yanaşdıqsa, bax, bugünkü günümüzdən uzaqlaşa bilməyəcəyik. Hamı çalışır nəsə sanki bir iki ağıllı bir şey desin, özünə diqqət çəksin. Gəlin həyatımıza diqqət çəkək, onun səbəblərinə diqqət çəkək. Bax, bu daha vacibdir. Biraz başqa keyfiyyətdə yaşamağa çalışaq. Nazarbayev Erdoğan dəvət elədi. Və o gəldi. İki aydır, iki ay yarımdır susan Nazarbayev üzə çıxdı. Yadınıza gəlirlə, mənim özümün profilimdə nələr yazırdılar, nə bilim, Rusiyada saxlanılır, əsir götürür, Nazarbayev artıq yoxdur. Bax, yenə bu bazar söhbətləri. Nazarbayev var. Nazarbayev faktdır. Gəlib Qazaxıstanda oyuncaq hakimiyyəti otuzdurmaq olar, amma 18 milyonluq Qazağı 5 günün içində, 5 ilin içində dəyişmək olur. Qazaxıstan da getdi artıq Rusiyaya təsir. İndi Türkiyənin mərkəzi Asiya yolu açılır. Təsəvvür edirsiniz, Tokayev, Rusiyanın hakimiyyətini gücləndirdiyi Tokayev, Rusiya Ukraynada döyüşmək üçün hərbi güc vermədi, dəstək vermədi. Hətta Lukaşenko vermir gücü. Putinin təbliğatçıları artıq Putinə qarşı gedirlər. Yaponiyanın birdən yadına düşdü ki, o 4 mübahisəli adanı rəsmiləşdirmək lazımdır. Məhz rəsmiləşdirmək. Niyəsini deyim, burada fərq var. O Kuril cərgəsindən olan 4 mübahisəli ada 2-ci Dünya Müharibəsi dönəmindən mübahisə olaraq qalıb. Məhz ona görə də Rusiya ilə Yaponiya arasında əvvəlcə istəyir, sonra SSR-nin varisi olan Rusiya ilə Yaponiya arasında sülh müqaviləsi imzalanmayıbdır. Və orada bir anlaşma olubdur ki, heç kim o ada mənimdir yanaşmasını rəsmiləşdirməsin. Yaponiya bugün rəsmiləşdirdi. Niyə? Çünki bilir ki, Rusiya çöktürüləcək. Rusiya elə bir vəziyyətə düşəcəkdi ki, o məcbur olacaqdı, onu şərti də qəbul eləsin. Putinin bütün xəstə ideyaları, nə bilim, SSR-i qurmaq, ittifak dövləti qurmaq, hamısı getdi tarixə qoymuşdu. Biz tarixin zibilliyinə qoymuşdu. Putinin özünün sayəsində, onun axmaqlığı sayəsində. Və son toxunmaq istədiyim məsələ, bu Rusiyanın daxili vəziyyətidir. Və artıq o görünür. Daxili siyasi, iqtisadi vəziyyətidir. Yeri gəlmişdən, bugün Ruslar sürətlə miqrasiya edirlər. Mərkəzi Asiya Respublikalarına, əsasən Özbəkistana və Qırğızstana, artıq Qazaxıstanla Rusiya arasında sərhəddə müəyyən gərginliklər yaranıb. Böyük bir köç başlayıb Türkiyəyə. Əlbəttə, insanlar qaçacaqlar, bu əlində müəyyən resursları olan orta təbəqədir. Onlar başa düşürlər ki, bu resurslar 3 ay, 5 ay, 6 aydan sonra tam əriyib gedəcəkdir. Onların ancaq gündəlik xərclərinə sərf olunacaqdır. Və sonra heç nə. Bu, bunun iqtisadi, sosial-iqtisadi komponentidir. Siyasi komponenti. Bu müharibəyə görə məsuliyyəti kimin üzərinə qoymaq lazımdır. Bu sanksiyalara görə, Rusiya dövlətinin belə bir vəziyyətə gətirilib çıxarılmasına görə, Rusiya dövləti bugün sanksiyalara məruz qalmıyor və o dünyadan təcrid olunur. Rusiyanı bir başqapazlı dövlətə çevirdilər və bunu gözləyirdilər və bilərəkdən ki, bunu gözləyirdilər, o şansı vermək olmasını verdi və Rusiyanı küncə sıxdılar. İndi sağa gedən də başına qapaz vurub keçəcək, sola gedən də. Burada nüvə silahından təhdid eləmək, nə bilim, gücüm, nəyim, bunlar mısın boş təhbətlər var, getdi işinə. Bugün Azərbaycanda, bu bizim üçün çox aktual məsələdir, bunu deyəcəm, amma Rusiya mövzusunu bitirim. Rusiyanın daxilində siyasi mübarizə kəskinləşəcək. Hər bir halda kəskinləşəcək. Çünki onun günahkarını tapmaq və yükləmək lazımdır onun boynuna. Bax, bu mütləq olacaqdır. Mütləq olacaqdır. Və bu da təbii ki, Rusiyanın daxilində
siyasi, ictimai siyasi gərginliyin artması. Burada da hər şeyə gedib çıxa bilər bak bu gərginliyin artması. Hətta vətəndaş müharibəsinə qədər. Ümid eləyək ki, bu olmayacaq. Çünki elə bir şey olacağı halda bundan bizə də yaxşı bir pay düşməyəcək. Qonşu dövlətlər. Nəhayət, Azərbaycan. Son günlər yəqin siz də müşahidə eləmişsiniz ki, Qarabağdakı, demək, Qarabağın dağlıq hissəsindəki Rus türməramları deyilən, həmin o hərbi kontingentlə bağlı Azərbaycanda, hətta rəsmi mətbuatda belə ritorika sərtləşibdir. Və hətta hakimiyyətə yaxın dövlətə bağlı şəxslər belə hansısa antiterror əməliyyatlarına danışırlar. Mən düşünürəm ki, bu ritorikadır. Amma mən düşünmürəm ki, növbəti gərginlik olmayacaqdır. Olacaqdır. Yəqin ki, bu olacaq. Haradasa aprel mayalarında. Yəni, ən azı martda olmayacaqdır. Nə ilə qurtaracaqdır? Rusiyanın davranışından və Rusiyanın vəziyyətindən asılı olacaqdır. Rusiya necə davranacaq və o necə davrana biləcək? Ukrayna faciəsindən, Rusiyanın Ukraynadakı faciəsindən sonra Rusiya Qafqazda, Azərbaycanda nəsə edə biləcəkmi? O Türkiyənin qarşısına çıxmağa hazırdır mı? Bax, niyə? Prezident Erdoğan özünü belə rahat hiss edir Nəzərbayevi dəvət etməkdə. Və təsadüfü deyil ki, bugün Dmitri Kuleba, yəni Ukraynanın Xarici İşlər Naziri və Sergey Lavrov Mevlud Çavuşoğlu'nun da iştirakı ilə üç tərəfli görüş keçirdilər. Bu, yüksək səviyyədə hələlik, ən yüksək deyil, yüksək səviyyədə savaş başlayandan sonra ən azı ilk kontaktdır ki, bax, bu səviyyədə Türkiyədə keçirilir. Bu, Türkiyənin böyük siyasətdə, qlobal siyasətdə rolunun artması deməkdir. İlham Əliyev orada həmin o, dediyim, demokratik, diplomatiya formunda iştirakı gedibdir. Orada 15-ə qədər dövlətin başçısı, dövlət və hökumət başçısı, 40-dan yuxarı beynəlxalq təşkilatların nümayəndəsi, o cümlədən NATO-nun baş katibi Jens Stoltenberg-in iştirakı və çıxışı gözlənilir. Əlbəttə orada müəyyən danışıqlar olacaq. Elə bölgədəki vəziyyətlə bağlı, Qarabağla bağlı və mən düşünürəm ki, biz indi bizim bölgədə, mərkəzi Asiyada, bax, bütün bu zolaq boyu, bu da məlum zolaqdır, şərq-qərb zolağı, böyük dəyişiklərin şahidi olacaq. Çünki bu prosesin qarşısını kəsən Rusiyaydı. Rusiya çalışırdı ki, bütün bu şərq-qərb, şimal-cənub dəhlizlərini, bu haqda dəfələrə danışmışam, demişəm ki, bugünkü siyasətdə bura çox önəmli amillərdir, ən önəmli amillərdir və onların uğrunda gedir. Barizə, burada tamam başqa bir mənzərə yaranır, geosiyasi mənzərə. Azərbaycan üçün burada vacib şərtlərdən biri ərazi bütövlüyünün bərpası, hətta ola bilər ki, Zəngəzur dəhlizinin açılması, bu da ola bilər, mən istisna eləmirəm. Bundan daha önəmli ölkənin daxilində islahatların siyasi islahatların, iqtisadi islahatların, hüquqi islahatların, nəhayət normal dövlət relsinə keçmək lazımdır. Bu olacaq mı? Mən skeptik yanaşıram. Mən gözləmirəm, açıqlı deyim. Bu olmayacaqsa, biz də elə o Rusiyanın ödədiyi bədəli ödəməli olacaq. Azərbaycan dövləti bugün bütün o 5-ci kolonlardan, mən deyəndə təkcə Rusiyanı nəzərdə tutmuram, bütün xarici dövlətlərin Azərbaycandakı dayaqlarından təmizlənməlidir. Bir mənalı şəkildə təmizlənməlidir. Dövlətin təhlükəsliyi, milli təhlükəsliyi prioritet vəzifə olmalıdır. Və o cümlədən də daxildən həmin təhlükəsizliyə ola biləcək təhdidlərin qarşısını alınmalıdır. Mən əsla bundan demək istəmirəm ki, insanları baxışlarına görə şərriyib tutmaq lazımdır. Azərbaycan hakimiyyətinin bacardığı təəssüf ki, ancaq budur. Amma bunu yol verilməzdir. Rusiyada sosial-iqtisadi böhran azərbaycanlıların bir hissəsinin geriyə qayıtmasına səbəb olacaqdır. Bu insanlar aktiv insanlardır. İqtisadi fəaliyyət baxımından, ictimai siyasi baxımından, yəni Azərbaycan əhalisinin daha aktiv hissəsidir. Orta dəyərləndirməklə baxdıqda. Azərbaycan buna hazır olmalıdır. Həmin insanlara şərait yaradılmalıdır ki,
onlar Rusiyadakı biznesini, biznes aktivliyini və yaxud biznes həyata keçirmə fəaliyyətini gəlib Azərbaycanda tətbiq eləsinlər. Azərbaycan bunu eləyəcək mi? Bugünkü şərtlər çərçivəsində eləməyəcək. Mən açığı optimist deyiləm. Amma bu lazımdır. Eğer biz 10 il qabağa baxmaq istəsək, 5 il qabağa baxmaq istəsək, baxmağa isə məcburuq. Niyə səni deyim? Rusiyanın özünə gəlməsi üçün ən azı həmin o 10-15 il vaxt lazım olacaq. Bu isə bizim üçün bir nəfəslik deməkdir, bir şans deməkdir. Ki, biz o müddətə qədər öz dövlətimizi quraq, onun təhlükəsizliyini, onun iqtisadi təhlükəsini, onun daxili idarə etmə sistemini və ilk növbədə də cəmiyyətin bu prosesdə iştirakını, gəlin buna demokratik idarəçilik deyək də, bunun adı var. Təmin etməliyik ki, ölkəmiz özünü qorumaq, inkişaf eləmək, özünü təmin etmək gücündə olsun. Bunu bugünkü hakimiyyət eləyəcəkmi? Yenə deyirəm, xeyr, mən gözləmirəm. Bəlkə mən yanılıram, tək yanılmış olum, amma mən gözləmirəm. Çünki orada düşüncə fərqlidir, orada mentalitet fərqlidir, orada yanaşma fərqlidir, orada psixoloji durum fərqlidir. Bax, buna görə mən gözləmirəm. Azərbaycanda bu gündə düşünən insanlar təqib olunur. Azərbaycanda bu gündə hansısa bir alternativ fikir irəli sürən insanlara nifrətlə baxırlar, düşmən kimi qəbul olunur. Bu düşüncə ilə inkişaf olmur, ancaq geriyə inkişaf mümkündür. Onu da biz görürük, bu dəqiqə gedirik. Yenə neft qalxıb 130-140 dollara, yəqin papaqlarını göyə atıb sevindirlər ki, neft qalxdı, hər şey yaxşıdır, pul çox gəlir. Bir gün o qiymətdə düşəcək. Bu hələlik bir keçid mərhələsidir. Onda yenə əl ayağa düşəcəklər. Başlayacaqlar hansısa oyuncaq partiyalardan istifadə etməyə, bir görüntü yaratmağa, güya diyalog gedir, islahat gedir. İmitasiya eləmək lazım deyil, real iş görmək lazımdır. Hər şeyi imitasiya eləmək olan vətəndaşın yeməyə çörəyi var ya yoxdur, bunu imitasiya eləmək olmaz. Çörək ya var ya yoxdur. Ac insana çörək var və ya sən yemisən deməklə, o doymayacaqdır. Mən Azərbaycanla bağlı ayrı bir çıxış eləyəcəm. Hələlik bugün haqqınızı, vaxtınızı halal eləyin, 40 dəqiqəyə yaxındır çıxış eləyəm. Mən hələ bu qədər kanalımda uzun çıxışım olmamışdı, amma mövzu əhatəlidir deyə məcbur oldum. Bizim yanımızda Türkiyə var. Türkiyənin heç olmasa iqtisadi modelini götürmək lazım. Türkiyənin siyasi modeli bir avarçı. Bugün ən azı o bir avarçı. Açığın deyirəm. Türkiyənin xarici siyasət kursunu mən tam dəqiq dəstəkləyirəm. Çünki Türkiyə elə bir coğrafiyada yerləşir ki, o ya kimlərin əlində alət olmalıdır, ya özü bir, necə deyim, bir söz sahib olmalıdır yerləşdiyi bölgədə. Türkiyə ikinci yolu tutub və mən bunu alqışlayıram, bu düzgün yoldur. Amma ölkədə demokratik institutlar, dövlət və hakimiyyət orqanları arasında, hakimiyyət qanadları arasında vəzifə bölgüsü, səlahiyyət bölgüsü yoxdursa inkişaf olmayacaqdır. Türkiyədə təəssüf ki, o yoxdur. Bu Türkiyənin problemi. Baxmayaraq ki, Türkiyənin problemi bizim də problemimizdir. Türkiyə bizim artıq təkcə strateji yox, hərbi müttəfiqimizdir. Bizim mövcudluğumuz faktik olaraq Türkiyə ilə əməkdaşlıqdan asılıdır. Amma heç olmasa Türkiyədəki müəyyən mənada olan iqtisadi azadlıqları Azərbaycana tətbiq eləmək lazım. Bu haqda ayrıca danışacağım. Vaxtınızı çox aldım. Məsləhət bilirsinizsə kanalıma abunə olun. Bəyənin, paylaşın ki, qoy bizə baxan insanlar daha çox olsun. Hamınıza təşəkkür edirəm. Hamınıza uğurlu gün arzuluyuram. Biz tez-tez görüşəcəyik, tez-tez danışacaq bu barədə. Fikirlərinizi yazın şərhlərdə, rəylərinizi yazın. Bacardığım qədər cavablandırıram onları və cavablandırmaqda da davam edəcəm. Bəzən bir gündə, iki gündə çatdırıb onu cavablandırmaq olmur, amma hər bir halda cavablandırıram. Sual varsa mütləq cavablandırıram. Təklif varsa onu nəzərə alıram. Gününüz uğurlu olsun. Sağ olun. Özünüzdən müğayət olun. İstəsək hər şey yaxşı olacaq. O günü gəlin istəyək.